İcbari tibbi sığorta sistemi tətbiq edildikdən sonra həkimlərə əmək haqqlarının verilməsi qaydalarının hazırlanması artıq yekunlaşıb. Trendin məlumatına görə bunu İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin sədri Zaur Əliyev deyib. Onun sözlərinə görə, hazırda həkimlərə əmək haqqları dərəcələrlə, vahid tarif cədvəli ilə verilir. Zaur Əliyev qeyd edib ki, İcbari tibbi sığorta sisteminin tətbiq edildiyi pilot tibb müəssisələrində həkimlərin orta aylıq əmək haqqı 960 manata çatıb. Bu haqda da ətraflı oxu təqdim etdiyi növbəti materialdır.